Ağçı və Muxtar Respublikasının Ali Məclisinin sabiq sədri Vasib Talıbovun oğlanları Rıza və Seymur Talıbovlar ölkədən çıxıb. Qafqaz Simfoniyasıd eldiy etdiyi məlumata görə, yanvarın 9-u səhər saatlarında Talıbovlar Heydər Əliyev adına Beynəlxalq Hava Limanından VIP-dən Bakı-İstanbul reysi ilə Türkiyəyə uçdular. Onların səfəri qısa müddət çəkib və səfər biznes məsələlərinin həlli ilə bağlı olub. Bir gün sonra isə qardaşların geri qayıtdığı bildirilir.